Nazir Səfərəbiyev Zulfada Soyuq dağındakı bölmələri yoxlayarkən bildi ki, həmin tabor uzun müddətdir döyüş mövqeyindədir. Ehtiyat tabora, həmin taborun yerinin dəyişdirilməsi haqqında tapşırıq versə də Naxçıvanda naziriyə anlattılar. Belə ki, həmin tabor yerində qaldı, sadəcə taborun nömrəsini dəyişdilər. Zulfada bir tabor, daş tabor adlandırılırdı. Həmin tabor səhərdən axşama dək dağları dağıdıb, şəhərdə səkilərə düzmək üçün dar çıxarırdılar. Kazarmaya ancaq yatmağa gəlirlər, heç bir döyüş hazırlığı ilə də məşğul olmurdular. Naxçıvanda xüsusi təyinatlı tabor başda olmaqla, hər briqadadan 40-50 şəxsi heyət hər gün Nemətin sərəncamında işçi qüvvəsində qul kimi işlədilirdi. Nemətin söyüşlərinə cavab verən zabitlər ciddi şəkildə cəzalandırılır, vəzifədən və ya rütbədən bir pillə indirilirdi. Yay geyim forması hamının bildiyi kimi qısa qol köynəkdə və başqa başda isə pilotkadan ibarətdir. Naxçıvanda isə bu geyimin geyinməsinə deyilənə görə sədr tərəfindən Vasif Talbov tərəfindən qadağan qoyulmuşdu. Azərbaycanın ən isti bölgəsi olan Naxçıvanda zabit çizirlər nazirin əmrinə əsasən geyinməli olduqları formanı deyil, uzun qol, qalışlıq və furaşka ilə günün altında saatlarla düzlüklərdə qalırdılar. Qaradokun, yəni şəhərdə yaşayış evlərinin təmizlənməsi korps komandirinin xoşuna gəlmədikdə, yəni Kərəm Mustafayevin. Ancaq zabit çizirlərdən ibarət heyət əllərində süpürgə, lapatka və digər təmizlik ləvazimatları ilə əsgərlərin əvəzinə işlədilməsinə məcbur edilirdi. Sizə inanaraq, artıq dərdədə xahiş edirəm ki, verdiyim məlumatları efirdən səsləndirəsiniz, ancaq mənim xidmətdə olduğumu nəzərə alaraq, mənim haqqımda məlumat üçüncü bir şəxsə ötürməyəsiniz. Əks halda bu məlumatları sizə verdiyimə görə məni ordudan ləkələyib təxriz edərlər. Hörmətli Aqil müəllim, dəyərli Səngər TV, diqqətiniz üçün təşəkkür edirəm. Əziz izləyici, dəyərli tamaşaçı, demək, mən yazdığınız məktubu oxudum və tamaşaçılardan da xahiş edirəm ki, efirdən bunu paylaşın. Çox ciddi bir məsələdir. Yəqin ki, indi efirə təzə qoşulanlar bildi söhbət nədən gedir. Səfər Abiyevin vaxtı ilə vəzifə verdiyi şəhid övladının Naxçıvanda kariyerasının məhv edilməsi, Vasif Talıbov tərəfindən və Kərəm Mustafayev tərəfindən kariyerasının məhv edilməsi. Adam təlim poligonda PD-nin tapansarı gətirir verir ki, sədirə sədir at və sədir almır. Və bu şəhidin oğlunu ona görə bədbəxt eləyiblər, məhv eləyiblər kariyerasını. Ki, sədir tapansadan qorxub. İndi mən buradan elan edirəm o zabitə. Bax, indi o, bu məktubu mənə göndərən yüksək rütbəli zabitdir. Adını anonim saxlayır ki, deyir, məni şərləyib qovarlar ordudan. Çox xahiş edirəm ki, Aqil müəllim, anonimliyi qoruyun. Və bu zabit mən buradan səsləyirəm. Kimdirsə, mən dəvət edirəm efirə, gəlsin efirdən səsləndirsin. Və burada bir maraqlı məlumat var. Demək, Səfər Əbiyev gedib Zulfada Soyuq dağa. Orada yəqin ki, korps komandirinə tapşırar ki, bu batalyonun yerini dəyişin. Yəni, obri batalyon gəlsin. Bunlar soruşur, neçə müddətdir burada döyüş tapşırıq verir. Bu müddət deyir, yer dəyişmək olsun. Səfər Əbiyev başlıqda deyiblər, Bakıya gələndən sonra dəyişiblər. Amma necə dəyişiblər? Şəxsiyyət qalıb yerində taborun nömrəsini dəyişiblər. Batalyonda tabor, taborun nömrəsini dəyişiblər. Çox maraqlı oyuncaq, daş taboru. Valla insanlar burada nə düşünür, nə fikirləşir? Əziz izləyicilər, çox xahiş edirəm, bəyəni paylaşın və Naxçıvandan hal-hazırda telefon xəttində bir şikayətçimiz var, şikayətçi daha doğrusu. İndi mən onu efirə qoşacağım.